Dünyada koronavirüsten sağalanların sayı 1.200.282 nəfərə çatıb. Report xarici 2 və istinadən xəbər verir ki, ən çox sağalma ABŞ 188.068 nəfər, İspanya 151.633 nəfər və Almanya'da 135.100 nəfər qeydə alınıb. Qeyd edək ki, koronavirus ötən ilin dekabrında Çin'in Wuhan şəhərində yayılmağa başlayıb. Hazırda virus 212 ölkə və bölgədə qeydə alınıb. Dünyada koronavirus infeksiyasına indiyədək yoluxmaların sayı 3.646.265-ə çatıb. 252.420 nəfəri isə ölüb. Ümumdünya Səhiyyə Təşkilatı fevralın 11-də infeksiyanın adını COVID-19 qoyub. Martın 11-də isə koronavirusu pandemiya elan edib.